Sabahınız xeyir olsun, Arendaz kanalının izleyicileri. Yeni bir mənzil çekip sizə təqdim edəcəm bugün. Hal-hazırda Xırdalan şəhərindəyik, hər zaman olduğu kimi. Çox əla bir yerdə yerləşir. Megastor mağazanın tam olaraq yanıdır. Dayanacağı görürsünüz. Piyada keçidi. Çox əla bir yerdə yerləşir. 91 kvadrat metrlik mənzildir. 5 mərtəbəli yeni tikili binanın 3-cü mərtəbəsində yerləşir. Hal-hazırda mənzilin eyvanından çəkiliş aparırıq. Qazın sayğacı quraşdırılıb. Belə iri ölçüdə bir eyvan sahəsi var. Baxın görürsünüz. Çox rahat bir eyvan sahəsi var. Məktəbin yanı, dayanacağın yanı lazım olan bütün iaşə obyektlərinə yaxın bir ərazidə yerləşir. Çox əla bir təklifdir. Videomuza sonuna qədər baxıb kanalımıza abunə olmağı unutmayın. Gördüyünüz bu qapı mətbəxin qapısıdır. Mətbəxdən də eyvana keçid etmək mümkündür. Qonaq otağından da. Hərəkət eləyin mənzilin içərisinə doğru. Mətbəx sahəsini görürük hal-hazırda. İri ölçüdə mətbəx sahəsi var. Bina tam dolu yaşayışlı binadır. Mətbəx meybeli hazır vəziyyətdə yığılıb, səliqəli şəkildədir. 91 kvadrat metr mənzildir. Videomuza sonuna qədər baxın. 5 mərtəbəli, tam dolu yaşayışlı, yeni tikili binanın 3-cü mərtəbəsində yerləşir. Buradan baxağın sanitar qovşaq, hamam otağı. Hamam tuvalet ayrı-ayrılıqdadır. Çox gözəl, geniş, rahat bir mənzildir həqiqətən. Qiymət də münasib qiymətdir. Dəhlizini görürük. Mənzilin giriş qapısıdır. Tuvalet hissəsidir. Çox əla bir təklifdir. 91 kvadrat metrdir. Kombisi var, xuna meybeli var, radiatorlarına qədər quraşdırılıbdır, döşəməsi laminatdır, qiyməti 82 min manatdır. Burada yerləşir bir otağımız, uşaqlar üçün nəzərdə tutulmuş otaqdır. Görürsünüz, burada yerləşir digər bir otağımız. İri ölçülərdə otaqları var, baxın. ...82 min manata 91 kvadrat metr, 3 otaqlı kombisi var, xuna meybeli var. Çox əla bir ərazidə yerləşir Xırdalanda, tam olaraq mərkəzi prospektin üstündə yerləşir. Geniş bir dəhliz sahəsi var. Orta blok, belə deyək, orta mərtəbə, orta blok. Çox rahat bir mənzildir. Burada yerləşir mənzilimizin qonaq otağı. Səliqəli təmirli. Qiyməti 82 min manat. Binadan çıxdınız. Bazar Store mağaza, böyük set, əlavə böyük set, marketlər. Bazar Store mağaza tam olaraq binanın birinci mərtəbəsində yerləşir. Məktəblər yanında, dayanacaq yanında. Ekranda görünən nömrə ilə əlaqə saxlayın. Dolğun məlumat alın. Bugünə bu qədər. Sağ olun, salamat qalın.